إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه أجمعين أما بعد keçən dəfəki dərsimizdə imanın birinci əsası olan Allaha iman barədə danışmağa başladıq və söylədik ki, Allaha iman 4 şeydən ibarətdir. Yəni, 4 şeyə iman etməyin sənin Allaha iman etməyini bildirir. Onlardan birincisi o idi ki, Allahın varlığına iman, ikincisi də o idi ki, Allahın rububiyyətinə, yəni Allahın Rəbb olmasına iman etmək. Və burada dayanmışdıq və üçüncü, dördüncünü isə Allahın izni ilə bugünkü dərsimizdə götürəcəyik. Üçüncü odur ki, Allahın ilah olmasına, haqq ilah olmasına, Allahın uluhiyyətinə iman etmək. Və şeyx buyurur ki, Şeyx İbn Hüseymin buyurur ki, Əl-əmru səlisu mimmə yətədammənəhul imanu billahi, əl-imanu bi uluhiyyətihi, ey bi ənəhu vahdəhul iləhul haqqu, lə şərikə ləh. Deyir ki, iman, Allaha imanın üçüncüsü, Allaha imanın içinə girən şeylərdən üçüncüsü, Allahın uluhiyyətinə iman etməkdir. Yəni, onun haqq ilah olduğuna, Allahın haqq ilah olduğuna və onun heç bir şəriki olmadığına iman etməkdir. Vəl iləhu bimə'nəl mə'luhi eyl mə'bud hübbən və tə'lə. İlah sözünün də mənası deyir ki, mə'luhdur, bunu biz keçmişdik əvvəlki dərslərdə ki, ilah sözünün mənası mə'luh, yəni dur, yəni ibadət olunan və ilah da o məbuddur ki, hübbən və tə'zimən, sevilərək və əzəmətləndirilərək, yəni təzim olunaraq ibadət olunur. Qalə Allahu Teala və iləhukum iləhum vahidu la iləhə illəhu la iləhə illəhu və rəhmənur rəhim. Allah Teala buyurur Əl-Bəqara surəsi 163-cü ayədə ki, sizin ilahınız tək olan ilahdır, ondan başqa ibadəti haqqı olan məbud yoxdur, o mərhəmətli və rəhimlidir. وقال تعالى شهد الله أنه لا إله إلا هو والملائكة وأولو العلم قائما بالقسط لا إله إلا هو العزيز الحكيم الله تعالى başqa ayədə buyurur bu ayəni keçən dərsdə də oxumuşduq Əli İmran surəsi 18-ci ayədə buyurur ki yaratdıqlarını ədalətlə idarə edərək Allah şahidlik edir ki ondan başqa ibadəti haqqı olan məbud yoxdur haqq məbud yoxdur və Mələklər də, elm sahibləri də buna şəhadət etdilər. Ondan başqa ibadətə haqqı olan məbud yoxdur. O qüdrətli və hikmətlidir. Sonra şeyx buyurur ki, Və kullu mən ittuxizə iləhən məallahi yu'bədu min dunihi fəuluhiyyətuhu batilə. Deyir ki, və Allahdan başqa kim ilah seçilərsə, ilah kimsə onu götürərsə və Allahdan başqa o ibadət olunarsa, onun uluhiyyəti batildir. Qalə Allahu Teala, Zəlikə bi ənnə Allahə huvəl haqq və ənnə mə yəd'unə min dunihi huvəl batil və ənnə Allahə huvəl aliyyul kəbir. Əl-Həcc surəsi 62-ci ayədə Allah da buyurur ki, bu belədir, çünki haqq olan Allahdır, onların ondan başqa ibadət etdikləri isə batildir. Və Allah uca və Allah ucadır, böyükdür. Burada fikir verirsiniz ki, Allah Taala haqq ilah özünü adlandırır və başqalarını isə kim ki ibadət olunur, onlara deyir ki, onlar batildir. İlah adlansalar da batildilər. Və təsmiyyətuhə əlihətən lə yu'tihə haqqəl uluhiyyə. Və onların deyir, ilah adlandırılması onlara uluhiyyət haqqını vermir. Aydındır. Ola bilər ki, onlar ilah adlandırılır. Və Allah Taala da Quran-ı Kərimdə onları ilah adlandırıb, yəni müşriklərin özlərinə seçdikləri ilahlar. Lakin bu demək deyil ki, onların uluhiyyəti haqqı var. Yəni haqq ilah deyillər, batil ilahdılar. Qalə Allahu Teala fil-Lati vəl-Uzzə və Menə. Allah Taala Lat, Uzzə, Menət barədə bu müşriklərin 3 bütü barədə Quranda adları keçən 3 bütü barədə belə buyurub ki, İn hiyə illə əsmaun səmməytumuhə əntum və əbəukum, mə ənzələllahu bihə min sultan.
Ən-Nəcm surəsi 23-cü ayədə Allah Taala onlar barədə buyurur ki, onlar sizin və atalarınızın qoyduğu adlardan başqa bir şey deyillər. Allah onlar barəsində heç bir dəlil nazil eləməyib. Və qalə ən Hud və Hud əleyhissalam barədə Allah Taala buyurur ki, İnnəhu qalə li qavmihi, o öz qövmünə belə dedi. Ətucədilunəni fi əsmə'in səmməytumuhə əntum və əbəukum, mə nəzzələllahu bihə min sultan? Bu da Əl-Əraf surəsi 71-ci ayədə Allah Taala buyurur ki, yəni Hud öz qövmünə belə deyib ki, siz mənimlə sizin və atalarınızın adlandırdığınız, Allahın onlar barəsində heç bir dəlil nazil eləmədiyi adlar barədə mübahisə edirsiniz. Fikir verirsiniz, Allah Taala bir neçə yerdə bildirir ki, bu bütlər yalnız müşriklərin və onlardan əvvəlkilərin ad qoyduqları, özlərinə ilah seçdikləri batil məbuddardır. Allah Taala onlar barədə bir dəlil nazil etməyib. Yəni Allah Taala onları şərik qoşmağı və ya onların vasitəsilə Allahı yaxınlaşdırmağı heç bir dəlil nazil eləməyib, icazə verməyib. Və qal an Yusuf əleyhissəlam, ənəhu qalə li sahibi sicin və Yusuf əleyhissəlam barədə Allah Taala bildirir ki, o öz zindan yoldaşlarına belə demişdi ki, Ərbabun mütəfərriquna xayrun əmillahul vahidul qahhar? Fərqli-fərqli, müxtəlif rəblər yaxşıdır, xeyirdir, yoxsa tək və hər şeyə qalib olan Allah? Mə təbudunə min dunihi illə əsmə'ən səmmeytumuhə əntum və əbəukum, mə ənzələllahu bihə min sultan? Sizin ondan başqa, yəni Allahdan başqa ibadət etdikləriniz, özünüzün adlandırdığınız, yəni özünüzün ad qoyduqlarınızdan başqa bir şey deyillər. Özünüzün və atalarınızın adlandırdıqlarından başqa bir şey deyillər. Allah onlar barədə bir dəlil nazil eləməyib. Bu da Yusuf surəsi 39-cu və 40-cı ayələrdir. Və lihədə kənətir rusulu əleyhimussalatu vəssəlam yəqulunə li aqvamihim. Ona görə də Allahın elçiləri öz qövmlərinə deyirlər ki, Ubudullah ma lakum min ilahin ghayruh. Allah'a ibadət edin, sizin ondan başqa ilahınız yoxdur. Yəni sizin ondan başqa haqq ilahınız yoxdur. Bu da Əl-Əraf surəsi 59-cu ayə. Walakin aba zalikal mushrikun. Lakin müşriklər bunu inkar etdilər, bundan üz döndərdilər. Wattakhadhu min dunillahi alaha. Və Allahdan başqa özlərinə ilahlar seçdilər. Yəbudunəhum məəllahi subhanəhu və tə'alə. Allahla bərabər onlara da ibadət etdilər. Və yəstənsirunə bihim və yəstəqithun. Və onlardan nəsr, yəni kömək istədilər və istiğatə elədilər, yəni şiddət halında, yəni pis vəziyyətlərində də onlara sığındılar, onlardan kömək istədilər. Və qəd əbtələllahu tə'alə ittixadəl müşrikinə hədihil əlihə bi burhanayn aqliyayn. Və deyir ki, Allah Taala bu ilahları, yəni bu batil ilahları seçməyi, yəni müşriklərin özlərinə batil ilahlar seçib onlara tapınmağını iki əqli burhan ilə, dəlil ilə batil eləmişdir. Yəni Allah Taala Qurani Kərimdə iki dəlil, əqli dəlil, ağlı dəlil gətirir və bu iki dəlillə neynir? Müşriklərin dəlillərini, müşriklərin bu əməllərini batil eləyir, puç eləyir. Əl-əvvəl, ənəhu leysə fi hədihil əlihəti ləti ittəxəduhə şeyun min xasaisil uluhiyyə. Birincisi odur ki, bunların seçdikləri ilahlarda uluhiyyətin ilah olmağın xüsusiyyətlərindən heç bir şey yoxdur. Fəhiyyə məxluqatun lə təxluq. Onlar özləri yaradılmışdılar, məxluqdular və özləri yarada bilmir, heç nə yarada bilməzlər. Və lə təclibu nəf'an li'abidihə və lə tədfə'u anhum darara. Həmçinin onlara ibadət edənlərə bir fayda verə bilmir və onlardan bir zərəri də dəf eləyə bilmirlər. Və lə təmliku ləhum həyətən və lə məutən və lə yəmlikunə şeyən minə səməvəti və lə yüşərikunə fihi. Həmçinin onlara ibadət eləyənlər üçün nə həyat, nə ölüm, nə də göylərdə bir şeyə malik deyirlər. Yəni, nə onların yaşamağı, nə ölmələri, nə də başqa şeylər onların əlində deyil.
Və Allaha onlar bu şeylərdə, yəni yaratmaq, öldürmək, göyləri, yerləri idarə etmək və s. heç bir şeydə Allaha şərikliyiləri yoxdur. Aydındır. Yəni, bu birinci dəlil nədir? Və burada ayələri gətirəcək şeyx. Yəni ki, əgər bir kəs nə yaradır, nə öldürür, nə sonradan dirildir, nə ruzi verir, nə işləri idarə eləyir, göyləri, yerləri və s. Yəni, bunların heç birini eləmirsə, yəni bu Rəbb deyilsə, rububiyyəti yoxdursa, onda ona necə ibadət eləmək olar? O necə ilah ola bilər, haqq ilah ola bilər? Aydındır, heç vaxt ola bilməz. Və Allah Teala buyurur, وَاتَّخَذُوا مِنْ دُونِهِ آلِهَةً لَا يَخْلُقُونَ شَيْئًا وَهُمْ يُخْلَقُونَ وَلَا يَمْلِكُونَ لِأَنفُسِهِمْ ضَرًّا وَلَا نَفْعًا وَلَا يَمْلِكُونَ مَوْتًا وَلَا حَيَاتًا وَلَا نُشُورًا Furqan suresi 3. ayədə buyurur ki, onlar Allahdan başqa ilahlara tapınıblar, hansılar ki, heç bir şey yaratmırlar. Özləri yaradılırlar, yəni özləri məxluqdurlar. Özləri üçün nə bir zərərə, nə də bir faydaya malik deyillər və onlar nə ölümə, nə həyata, nə də ki, dirilişə malik deyillər. Və qalə tealə, başqa ayədə Allah Teala buyurur ki, قُلِ اِدْعُوا الَّذِينَ زَعَمْتُمْ مِنْ دُونِ اللَّهِ لَا يَمْلِكُونَ مِثْقَالَ ذَرَّةٍ فِي السَّمَاوَاتِ وَلَا فِي الْأَرْضِ وَمَا لَهُمْ فِيهِمَا مِنْ شِرْكٍ وَمَا لَهُ مِنْهُمْ مِنْ ظَهِيرٍ Səbə suresi 22. ayədə Allah Teala buyurur ki, De, Allahdan başqa ilah olduqlarını iddia elədiklərinizi çağırın. Onlar nə göylərdə, nə də yerdə zərrə qədər bir şeyə də malik deyillər. Göylərdə və yerdə onların Allaha heç bir şərikliyi yoxdur, onlardan heç biri Allaha köməkçi də deyil. Sonra növbəti ayədə, 23-cü ayədə Allah Teala buyurur ki, وَلَا تَنْفَعُ الشَّفَاعَةُ عِنْدَهُ إِلَّا لِمَنْ أَذِنَ لَهُ Və onun yanında şəfayət fayda verməz yalnız onun izin verdikləri üçün. Yəni, yalnız onun izin verdikləri üçün fayda verər. Başqaları üçün şəfayət Allah yanında fayda verməz. Və qalə tealə, başqa bir ayədə Allah Teala buyurur, Əyüşrikuna mə lə yaxluqu şeyən və hum yuxləqun. Deyir ki, onlar heç bir şey yaratmayan, əksinə özləri yaradılan olanları şərik mi qoşurlar? Yəni, Allaha şərik mi qoşurlar? وَلَا يَسْتَطِعُونَ لَهُمْ نَصْرًا وَلَا أَنْفُسَهُمْ يَنْصُرُونَ Onlar deyir, onlara ibadət edənlər üçün heç bir kömək eləyə bilməzlər, heç özləri özlərinə də kömək eləyə bilməzlər. Əhraf suresi 191-ci, 192-ci ayələr. Yəni, bu ayələri bir neçə ayəni şeyx gətirir və burada bildirir ki, Allah Teala Qurani Kərimdə müşriklərin etdiklərini batil eləyir. Nə ilə? Öz rəbliyi ilə. Yəni, Allahın, bir ilahın xüsusiyyətlərinin yalnız Allaha məxsus olması ilə. Əgər bu xüsusiyyətlər sizin özünüzə seçdiyiniz ilahlarda yoxdursa, demək onlar heç vaxt haqq ilah ola bilməzlər. Onlar batildilər. وَإِذَا كَانَتْ هَذِهِ حَالُ تِلْكَ الْآلِهَا فَإِنَّ اتِّخَاذَهَا آلِهَةً مِنْ أَسْفَهِ السَّفَهِ وَأَبْطَلِ الْبَاطِلِ Deyir və o ilahların, o məbudların halı budursa, onda onları ilah seçmək ən böyük səfəhlik və ən böyük batildir, ən pis batildir. وَالثَّانِ Bu birinci dəlil bitdi, indi ikinci dəlilə keçir. Ən həulə müşrikinə kənu yuqirruna bi ənnə Allahə Teala vəhdəhu Rabbul xaliq. Bu ikinci dəlil də nədir? Müşriklər iqrar edirdilər, təsdiqləyirdilər ki, Allah Teala tək olan Rəbb və xaliqdir, yaradandır. Yəni, ondan başqa xaliq, Rəbb yoxdur. Əllədi biyədihi mələkutu kulli şey. Hansı ki, Hər bir şeyin mülkü onun əlindədir. Və huvə yüciru və lə yücəru aleyhi. Və o, himayə eləyəndir və ondan kimisə himayə eləmək, yəni ondan kimisə qorumaq mümkün deyil. Və hədə yəstəlzimu ən yuvəhiduhu bil uluhiyyə.
Bunu iqrar eləmələri onlara vacib edir ki, Allahı həmçinin uluhiyyətdə də, ilah olmasında da təkləşdirsinlər. Kəmə vəhəduhu bir rububiyyə. Necə ki, onu rububiyyətdə təkləşdirmişdilər. Kəmə qalə tealə, Yə əyyuhən nəsu ubudu rabbakumulləzi xaləqakum vəlləzinə min qablikum ləalləkum tətəqun. Əl-Bəqərə surəsi 21-ci ayədə Allah təala buyurur ki, Ey insanlar, sizi də, sizdən əvvəlkiləri də yaradan Rəbbinizə ibadət edin ki, təqvalı olasınız. Sonra növbəti ayədə buyurur ki, Əl-ləzi cəalə ləkumul ərdə firaşən və səmə əbinəən və ənzələ minəssəmə imə ə. فأخرج به من الثمرات رزقا لكم فلا تجعلوا لله أندادا وأنتم تعلمون. Deyir ki, o Rəbbiniz ki, yeri sizin üçün döşəmə, göyü isə tavan edib. Göydən su endirib və onunla sizə ruzi olaraq müxtəlif bar, yəni məhsul bitki çıxarıb. Bildiyiniz halda ona şəriklər qoşmayın. Aydındır, bu ayədən də Allah Taala öz rububiyyəti barədə danışır. Bütün bu şeyləri eləyən Allahdırsa, bunu bildiyiniz halda ona şəriklər qoşmayın, ondan başqasına ibadət eləməyin. Uluhiyyətdə də, ilahlıqda da onu təkləşdirin. Və qalə Təalə, Və lə in səəltəhum mən xaləqəhum ləyəqulunnə Allah, fəənnə yüfəkun. Zuxruf surəsi 87-ci ayədə buyurur ki, Onlardan soruşsan ki, onları kim yaradıb deyəcəklər ki, Allah. Bəs necə haqdan döndərilirlər? Və qalə Təalə, Qul mən yarzuqukum minəs-səmai vəl-ardı, əmmən yəmlikus-səmə'a vəl-əbsara, və mən yuxricul həyyə minəl-meyyit, və yuxricul meyyitə minəl-hey, və mən yudəbbirul-əmr, fəsəyəqulun Allah, fəqul, əfələ tətəqun? Başqa bir ayələrdə də Allah Təala buyurur ki, de, Sizə göydən və yerdən ruzi verən kimdir? Bəs qulağa və gözlərə malik olan kimdir? Bəs ölüdən diri, diridən isə ölü çıxaran kimdir? Bütün işləri idarə edən kimdir? Deyəcəklər, Allahdır. De, bəs qorxmursunuzmu? Və növbəti ayədə deyir ki, demək bu, Yunus surəsi 31-ci ayə idi. 32-ci ayədə də buyurur ki, فَذَٰلِكُمُ اللَّهُ رَبُّكُمُ الْحَقِّ فَمَاذَا بَعْدَ الْحَقِّ إِلَّا الضَّلَالِ فَأَنَّا تُصْرَفُونَ O, sizin haqq olan Rəbbiniz Allahdır. Haqdan sonra zəlalətdən başqa bir şey deyil. Siz necə haqdan döndərilirsiniz? Və bu ayələri və buna bənzər ayələri də biz keçən dərslərimizdə də götürmüşdük və bunlar hamısı onu təsdiq edir ki, müşriklər Allahın Rəbb olduğunu iqrar edirdilər və onu təkləşdirirdilər rububiyyətdə, yalnız ilahi, uluhiyyətdə isə, ilahlıqda isə ona şərik qoşurdular, təkləşdirmirdilər. Allah Taala da bu ayələri gətirərək onları ilzəm edir, onlara vacib edir ki, siz Rəbbin tək Allah olduğunu bilirsinizsə və bunu siz bilirsiniz, o halda sizə onu ibadətdə də təkləşdirmək, onu uluhiyyət tövhidində də yəni təkləşdirmək sizə vacibdir. Bu da oldu ikinci dəlil. Bu iki dəlili Allah Taala Quranda gətirib və müşriklərin iddialarını bununla batil edib. Əl-əmru rabi mimmə yətədammənəhul imanu billəh, əl-imanu bi əsmaihi və sifatihi. Və şeyx artıq dördüncü mövzuya keçir. Allaha iman deyəndə nə nəzərdə tutulur? Bunlardan üçünü keçdi və dördüncü, sonuncusu isə Allahın isimlərinə, adlarına və onun sifətlərinə iman etməkdir. Yəni, təvhidul əsməy və sifət, isimlər və sifətlər tövhidi, ad və sifətlər tövhidi. Ey isbətu mə əsbətəhu Allahu li nəfsihi fi kitabih, Əv sünnəti rəsulihi sallallahu aleyhi və səlləmə minəl əsmai və sifəti aləl vəcihil layiqi bih. Əsmə və sifət tövhidi nədir? Allahın adlarına və sifətlərinə iman etmək nə deməkdir? Allahın öz kitabında və ya onun peyğəmbərinin sallallahu aleyhi və səlləm sünnətində
özü üçün isbat etdiyi adlarına və sifətlərinə iman etmək, onları isbat etməkdir. Ələl-vəcil-ləiq bih, ona yaraşan şəkildə, ona layiq, onun layiq olduğu şəkildə. Yəni, Allah Taalaya layiq olan şəkildə Quranda və sünnədə gələn bütün isimlərini və sifətlərini təsdiq etmək, isbat etmək. Və ona layiq olan şəkildə nə deməkdir? Min qeyri təhrifin və lə təatilin və lə təkifin və lə təmsil. Təhrif etmədən, yəni dəyişdirmədən, təatil etmədən, yəni inkar etmədən, təkif etmədən, yəni ona bir keyfiyyət necəlik vermədən və həmçinin də təmsil etmədən, yəni onu məxluqlara bənzətmədən, məxluqlarla eyni olduğunu demədən. Bu dörd qayda ilə və bu isim və sifətlər tövhidində dörd ən mühüm qaydalardan biridir. Yəni, bu dörd qayda. Bunu yadda saxlayın. Allahın isimlərini və sifətlərini necə istifadə eləmək lazımdır, onlara necə iman etmək lazımdır, təhrif olmadan, inkar etmədən, necəlik, keyfiyyət vermədən və bənzətmək, yəni eyni mislində olduğunu demədən, yəni bənzətmədən, belə deyək. Qalə Allahu Teala, وَلِلَّهِ الْأَسْمَاءُ الْحُسْنَى فَدْعُوهُ بِهَا وَذَرُوا الَّذِينَ يُلْحِدُونَ فِي أَسْمَائِهِ سَيُجْزَوْنَ مَا كَانُوا يَعْمَلُونَ Ərəf surəsi 180-ci ayədə Allah Taala buyurur ki, gözəl adlar Allaha məxsusdur. Onun adları barədə haqqdan meyl edənləri isə, yəni azanları isə tərk edin. Onlar etdiklərinə görə cəzalanacaqlar. Burada fikir verirsiniz, Allah öz gözəl adlarının olmasını isbat edir. Deyir ki, gözəl adlar Allaha məxsusdur və sonra da bizə bildirir ki, onun adlarında, gözəl adlarında ilhad eləyən, yəni meyil edən, yəni haqqdan meyil edən və bunun da mənaları çoxdur. Yəni, onu dəyişdirən, təhrif edən, onları inkar edən, onları məxluqlara bənzədən və s. Və ya onlara necəlik verən, bunlar hamısı nədir? Əsmal və sifətdə, yəni Allahın gözəl adlarında ilhada düşməkdir. Yəni, haqqdan dönməkdir. Və deyir ki, Allah Taala deyir ki, belə edənləri də neyniyin? Tərk edin. Allahın gözəl adlarında haqqdan çevrilənləri, haqqdan meyl edənləri tərk edin. Onların cəzasını Allah verəcək etdiklərinə görə. وقال تعالى وله المثل الأعلى في السماوات والأرض وهو العزيز الحكيم göylərdə və yerdə ən uca vəsf ona məxsusdur. O qüdrətlidir, hikmətlidir. Ər-Rum surəsi 27-ci ayə. Yəni ən gözəl vəsf, yəni ən gözəl sifətlər ona məxsusdur. وقال تعالى ليس كمثله شيء وهو السميع البصير. Əş-Şura surəsi 11-ci ayədə buyurur ki, onun mislində heç bir şey yoxdur, o eşidəndir, görəndir. Bu ayələrdən də bizə aydın olur ki, Allah Taalanın özünə isbat etdiyi isimləri və sifətləri isbat eləmək vacibdir. Onları təhrif etmək olmaz. Yəni, demək olmaz ki, məsələn, Allah Taala buyurur ki, o görəndir, məsələn, axırıncı ayədə, Eşidəndir, görəndir. Sən deyə bilməzsən ki, yox. Bunun mənası, məsələn, görən yox, eşidən yox, başqa bir şeydir, məsələn. Təhrif edə bilməzsən. Həmçinin inkar edə bilməzsən, təatil edə bilməzsən. Deyə bilməzsən ki, yox. Bunlar Allah Taala bunu deyir, ancaq ki, bu əslində belə deyil. Buna iman etmək olmaz. Və ya bu yalnız sözlərdir, bunun mənası yoxdur. Və s. Bunu edə bilməzsən. Həmçinin Allah Taalanın ad və sifətlərini məxluqlarla eyniləşdirə bilməzsən. Allah Taala buyurur ki, o eşidəndir, görəndir. Sən deyə bilməzsən ki, insanın eşitdiyi kimi eşidir. Məsələn, insanın gördüyü kimi görür. Olmaz. Aydındır. Və burada ona görə də Allah Taala buyurur ki, ayənin əvvəlinə fikir verin. Leysə kəmitlihi şey. Onun mislində heç bir şey yoxdur və davamı
Dalıca da birbaşa olaraq buyurur ki, "Və huvə səmiul basir." Və o, eşidən və görəndir. Yəni, bizim Allahın sifətlərini isbat eləməyimiz, onun eşidən, görən, rəhm edən və s. bütün sifətlərini isbat etməyimiz onun əlinin olmasını, onun gözünün olmasını və s. Yəni, bütün sifətləri bizim isbat eləməyimiz onu məxluqlara bənzətmək, məxluqlarla eyniləşdirmək deyil. Biz eyni zamanda bu bütün sifətləri isbat edirik və eyni zamanda da o sifətlərin məxluqlarla eyni olmasını da inkar edirik. Necə ki, Allah Taala eyni ayədə bunu buyurur. Leysə kəmitlihi şey, və huvə səmiul basir. Onun mislində heç bir şey yoxdur və o eşidən və görəndir. Və qad dallə fi hədəl əmri taifətən. Bu şeydə, yəni əsmə və sifət tövhidində iki tayfa, iki firqə azmışdır. İhdəhümə əl-muaddilə. Birinci tayfa muaddilədir, yəni inkarçılar. Əllədinə ənkarul əsmə əvə sifəti əv bağdəhə. Hansılar ki, isimləri və sifətləri, Allahın adlarını və sifətlərini inkar ediblər və ya onlardan bəzilərini. Zəyimin ənə isbatəhə lillah yestəlzimu təşbih ey təşbih Allahu Teala bi xalqi. Və onlar niyə görə inkar edirlər? Onlar iddia edirlər ki, bu adları və sifətləri isbat etmək təşbih, yəni oxşatmağa gətirib çıxarır. Yəni oxşatmaq deməkdir. Yəni Allahı öz yaratdıqları məxluqlarla məxluqlara oxşatmaq. Və hədə zəmu batil. Və bu iddia da nədir? Batildir. Yəni, sən əgər Allah Taala özü buyurur ki, o eşidəndir, görəndir, əli var, gözü var və s. Və sən, Allah Taala bunu sən Quran-ı Kərimdə açıq aydın ərəb dilində nazil etmiş kitabda bunu buyurur. Və sən deməyin ki, yox, mən bunu inkar edirəm, isbat eləmirəm. Çünki isbat eləsəm, oxşatmış olaram məxluqlara, Allah Taala məxluqlara oxşatmış olaram. Çünki məxluq da eşidir, görür, məxluqun da əli var, gözü var. Yəni, bunu deyə bilməzsən, bu batildir. Muaddilə bunu deyir, inkarçılar bunu deyirlər. Lakin bu batildir. Li vucuhin minhə, şeyx deyir ki, batildir niyə görə? Bir neçə şeyə görə, bir neçə vəcihdən bu batildir. Minhə onlardan, əl-əvvəl, ənəhu yəstəlzimu ləvazimə batilə. Kəttənaqudu fi kələmilləh subhanə. Deyir ki, birinci odur ki, bunun batil olmasının birinci səbəbi odur ki, bunu demək batil olan lazımlar, yəni batil şeylər çıxardır. Yəni, bunun mənasından batil şeylər çıxır. O da nədir? Allahın kəlamında ziddiyatın olması. Yəni, siz bunu deyirsinizsə, inkar eləyirsinizsə Allahın ad və sifətlərini ki, mən isbat eləsəm, onu məxluqlara oxşadacam, onda sənin bu deməyindən belə çıxır ki, sən Allahın kəlamında, Quranda ziddiyat olduğunu deyirsən. Və zəlikə ənnə Allahə Tealə əsbətə li nəfsihil əsmə əvə sifəti və nəfə ən yəkunə kəmitlihi şey. Çünki Allah Taala özü üçün bu adları və sifətləri isbat edib və onların yəni məxluqlarla, yəni özünün məxluqlarla eyni bir misildə olmasını da nəfi edib, inkar edib Allah Taala özü. Və ləv kənə isbətuhə yəstəlzimu təşbihə, ləzimət tənaqud fi kələmilləh və təkdib bəğdu. Ləzimət tənaqudu fi kələmilləhi və təkdibu bağdıhi bağda. Deyir ki, bu cür olduğu halda, əgər sizin dediyiniz olsaydı, yəni bu isimləri və sifətləri isbat eləmək, oxşatmaq olsaydı, təşbih olsaydı, yəni Allahı məxluqlara bənzətmək olsaydı, onda lazım olardı ki, Allahın kəlamında ziddiyat var. Yəni, Allahın kəlamı ziddiyatda olardı və Allahın kəlamı bəzisini təkzib eləyərdi, yalanlayardı. Yəni, bunu öz sözümüzlə desək, yəni, bayaq dediyim, yəni, əgər Allah Taala özü Quranda və sünnədə
öz adlarını və sifətlərini bizə bildirirsə, aydındır. Və sonra biz əgər deyiriksə ki, yox, Allahın bənzəri yoxdur deyə, biz bunu isbat eləyə bilmərik, isbat eləsək bənzəri olacaq, onda o deməkdir ki, Allah Taala Quran-Kərimdə ziddiyyatdır, ziddiyyatdadır. Subhanahu wa ta'ala. Aydındır. Necə ola bilər ki, bir ayələrdə Allah Taala özünə isimləri və sifətləri isbat edir və siz deyirsiniz ki, yox, başqa ayələrdə deyir, axı, onun mislində yoxdur, heç nə yoxdur. Ona görə də nədir? Əslində Allahın isim və sifətləri yoxdur. Onda ziddiyyat olur Quranda. Aydındır. Ondan sonra əsəni, ikincisi, Ənəhu lə yəlzəmu min ittifaqı şeyəyni fi ismin əv sifətin ən yəkunə mütəməsiləyin. İkinci də odur ki, yəni ikinci nə? Onların sözlərini batil eləyən şey. Kim ki, inkar eləyir ki, oxşatmamaq üçün Allahın məxluqlarını biz isimləri və sifətləri inkar eləyirik. Onun o deməyi batildir. Nə üçün? İkincisi, ona görə ki, iki şeyin bir adda və ya bir vəsifdə birləşməsi onların ikisinin də tamamilə eyni, tamamilə eyni, yəni bir misildə olması demək deyil. Yəni, məsələn, fikir verin. فَأَنْتَ تَرَى الشَّخْصَيْنِ يَتَّفِقَانِ فِي أَنَّ كُلًّا مِنْهُمَا اِنْسَانٌ سَمِعٌ بَصِيرٌ مُتَكَلِّمٌ Deyir ki, sən görürsən ki, iki şəxs var, iki nəfər var və onlar ittifaq ediblər. Yəni, onlar ikisi də insandır, eşidəndir, görəndir, danışandır. Bu iki şəxsin ikisi də bu vəsiflərdədir. İkisində də var bunlar, görmək, eşitmək, danışmaq. وَلَا يَلْزَمُ مِنْ ذَٰلِكَ أَنْ يَتَمَاثَلَا فِي الْمَعَانِ الْإِنْسَانِيَّ وَالسَّمْعِ وَالْبَصَرِ وَالْكَلَمِ Lakin onların insanlıq mənalarında, yəni görməkdə, eşitməkdə, danışmaqda eyni olmaları vacib deyil. Məhər bütün insanlar eşitməkdə, görməkdə, danışmaqda və başqa sifətlərdə eynidir, aydındır. Yəni, mən əgər deyirəmsə ki, bu iki nəfər eşidir, görür, bu da eşidir, görür, bu da eşidir, görür. O deməkdir ki, bunlar ikisi də eyni eşidib görür, aydındır. Yəni, məxluqlarda bu fərqlilik varsa, eşitmək, görmək və s. sifətlərində əgər fərqlilik varsa, Allah Taala hər şeydən ucadır, Allah Taalanın sifətləri, Hər məxluqlar kimi deyil, ucadır, bənzərsizdir, aydındır və biz deyəndə ki, Allah eşidir, görür, nə olsun ki, insan da eşidir, görür. Allah özünə layiq olan şəkildə, ən uca şəkildə eşidir, görür, insan da məxluq kimi, naqis bir məxluq kimi özünə layiq şəkildə eşidir, görür. Sonra buyurur ki, وَتَرَى الْحَيَوَانَاتِ لَهَا اَيْدٍ وَاَرْجُلٌ وَاَعْيُنْ ولا يلزم من اتفاقها هذا ان تكون ايديها وارجلها واعينها متماثله həmçinin deyir heyvanları görürsən ki onların əlləri ayaqları gözləri var lakin bunların hamısında bunların olması o demək deyil ki onların əlləri ayaqları gözləri eynidir bir misildədir çünki adicə Sən deyə bilməsən ki, qarışqan əli dəvənin əli kimidir, dəvənin əli meymunun əli kimidir və s. Halbuki bunlar hamısı heyvandırlar. Heyvanların, yəni məxluqların əlləri, ayaqları və s. sifətləri bir-birindən bu dərəcədə fərqli olduğu halda, niyə görə sən deyirsən ki, Allah Taalanın əli varsa məxluqun əli kimidir? Yox, əksinə sən onu bənzətmiş olursan bununla. Biz deyirik ki, Allah Taalanın əli var, Ayağı var, gözü var, eşidəndir, görəndir, danışandır və s. Lakin məxluqlar kimi deyil, leysə kəmitlihi şey. Onun mislində heç bir şey yoxdur. Ona layiq olan şəkildədir bütün bu sifətlər. Tamamilə kamildirlər. Sonra buyurur ki, فَإِذَا ظَهَرَ التَّبَايُنُ بَيْنَ الْمَخْلُقَاتِ فِي مَا تَتَّفِقُ فِيهِ مِنْ أَسْمَى اَوْ صِفَاتِ فالتباين بين الخالق والمخلوق ابين واعظم və şeyx deyir ki əgər məxluqlarda adlar və sifətlər eyni olmasına baxmayaraq bu cür fərqlilik varsa onda deyir xaliqlə məxluqun arasında olan fərqlilik isə daha açıq-aydın
və daha böyükdür. At-Taifətü-Səniyə demək, Allahın adlarında və sifətlərində batilə düşmüş, haqdan azmış tayfalar dedi ki, onlar iki növdür. Birincilər dedi ki, Əl-Muaddilə, inkarçılar və onların da iddiasını şeyx bizə dedi ki, onlar niyə görə bu inkara edirlər? Və sonra da bunu iki tərəfdən neynədi? Puç elədi, batil elədi. İndi ikinci tayfa barədə danışır ki, ikinci tayfada odur ki, Əl-Müşəbbihə, oxşadanlar, bənzədənlər, yəni Allahı məxluqları ilə eyni tutanlar. Əl-ləzinə əsbətul əsmə və sifəti mə təşbihi illəhi tə'alə bi xalqihi. Onlar o kəslərdirlər ki, Allahın adlarını və sifətlərini isbat edirlər, lakin Allahı öz məxluqlarına oxşadaraq, eyni tutaraq isbat edirlər. Zəiminə ənnə hədə muqtada dəlalətin nusus. Onlar iddia edirlər ki, Quran sünnədə gələn dəlillər bunu bildirir. Lənnə Allahə Teala yuxatıbul ibadə bimə yəfhamun və hədə zəmu batil. Deyir ki, çünki onlar deyirlər ki, nususlardan, Quran və sünnə ayə və hədislərindən belə çıxır, çünki Allah da Allah öz qullarını onların başa düşdüyü dildə danışır onlarla, yəni onlara xitab eləyir, onlara müraciət eləyir. Aydındır. Yəni onlar deyirlər ki, Allah da Allah özünün sifətləri var, eşidən görən, əli var, ayağı var deyirsə, gözü var deyirsə, bu, yəni ərəb dilində deyir və insanların başa düşdüyü mənaları deyir. Bu, əslində belədir. Yəni, insanlar bunu başa düşür. Lakin, o demək deyil ki, Allah Taalanın sifətləri məxluqların sifətləri ilə eynidir, oxşardır, eynidir. Aydındır. Lakin, bunlar bunu iddia edirlər. Deyirlər ki, əgər Allah Taala deyirsə ki, əli var, onda mən deyir, ancaq məxluqun əlini tanıyıram. Demək, Allahın da əli məxluqun əli kimidir. Əstəğfurullah, yəni bu, onlar belə deyirlər. Subhanə və Teala, Allah uca və nöqsansızdır. İndi şeyx də deyir ki, və bu iddia batildir, li vücuhin bir neçə vəcihdən batildir, minhə və onlardan bəzilərini gətirir ki, Əl-əvvəl, ənnə müşəbəhət Allahi Teala li xalqihi əmrun yubtiluhul aqlu və şər'a. Və la yumkinu an yakuna muqtada nususil kitabi və sünnəti amran batilə. Deyir, çünki Allahı öz məxluqlarına, öz yaratdıqlarına bənzətmək batil olan bir şeydir. Onu ağıl da, şəriət də batil eləyir. Və mümkün deyil ki, Quran və sünnədə gələn dəlillər, naslar, nususlar bunu bildirsin, batili bildirsin. Əs-səni ənnə Allahə Teala xatəbə l-ibədə bimə yəfhəmunə min həythu aslil mə'nə. Deyir ki, ikinci də nədir? Bunlar axı deyirlər, əgər Allah Taala bizim bildiyimiz dildə, biz başa düşək deyənə nazil eləyibsə kitabı və o kitabda deyirsə ki, bu sifətlərini sadalayırsa, əli var, gözü var və s. biz başa düşək deyirsə, demək, bizim başa düşdüyümüz mənalardadır. Bunlar belə deyirlər axı. Və şeyx də ona cavab verir ki, deyir ki, Allah Taala öz qullarına müraciəti mənanın əslində onların başa düşdüyü kimi deyir. Yəni, mənanın əslində nə deməkdir, qardaşlar? Yəni, Allah Taala deyəndə ki, onun əli var, onun gözü var və ya o eşidir və görür, mənanın əslində bizim başa düşdüyümüz kimidir. Yəni ki, görmək görməkdir, eşitmək eşitməkdir, əl əldir, aydındır. Bu mənanın əslidir. Lakin necədir, onu bildirmir. Yəni, sən məxluqda əl görmüşsən deyənə, deyə bilməzsən ki, Allahın da əli o cürdür. Amma nəyə deyə bilərsən? Deyə bilərsən ki, Allahın da əli var. Çünki Quranda oxuyursan axı onu, Allah da onu sənə deyib. Yəni, mənanın əsli, yəni əl əldir. Ərəb dilində əl başqa məna vermir. Əl əldir. Eşitmək eşitməkdir. Aydındır, sən bunları inkar edə bilməzsən. Mənanın əslidir bu. Eşitmək eşitməkdir. Allah da deyirsə ki, eşidəndir, demək eşidəndir. Amma necə eşidəndir, bilə bilməzsən. Məxluq eşidən kimi eşidir, deyə bilməzsən. Aydındır, olmaz demək, yəni haramdır. Amma bunlar bunu belə başa düşüblər.
Onlar başa düşüblər ki, əgər Allah Taala deyirsə ki, Allah eşidəndir və biz də bilirik ki, məxluq eşidəndir, demək Allah da məxluq kimi eşidir. İnsan necə eşidirsə elə eşidir. Aydındır? Amma bu batildir. Bəli, Allah da eşidir, lakin özünə layiq şəkildə, məxluqa bənzəmədən. Və sonra şeyx buyurur ki, əmməl həqiqətu vəl kunh əlləzi aleyhi zəlikəl mə'anə fəhvə mimmə istəəsər Allahu Teala bi ilmihi fimə yətəalləqu bi zətihi və sifətihi. Orada deyir ki, mənanın əslində yəni belədir və sonra buyurur ki, lakin həqiqəti isə, yəni onun sifətlərinin həqiqəti isə nədir? Allahın öz elmində, özündə gizlətdiyi bir elmdir. Yəni, bizə bildirmədiyi bir elmdir. Həm zatı barədə, həm də sifətləri barədə. Yəni, Allah Taala zatının və sifətlərinin necəliyini bizə bildirməyib. Lakin bildirib ki, o məxluqları kimi deyil. Onun mislində heç nə yoxdur. Lakin necədir, bilmirik. Allah Taalanın əli var. Necədir, bilmirik. Allah Taala bunu bizə bildirməyib. Lakin bilirik ki, məxluq kimi deyil. Və ən gözəl, ən kamil, ən uca şəkildədir. Lakin necədir, dəqiq bilmirik. Aydındır. Sonra da buyurur ki, فَإِذَا أَثْبَتَ اللَّهُ لِنَفْسِهِ أَنَّهُ سَمِعٌ فَإِنَّ السَّمْعَ مَعْلُومٌ مِنْ حَيْثُ أَصْلِ الْمَعْنَى وَهُوَ اِدْرَاكُ الْأَصْوَاتِ Bayaq dediyim kimi, şeyx deyir ki, və əgər Allah özünün səmi olduğunu, eşidən olduğunu ispat edibsə, onda eşitmək mənanın əsli cəhətindən, yəni mənası nədir, əsl mənası nədir? O barədə məlumdur. O, idrakul asvat, səsləri idrak eləmək deməkdir. Yəni, səsləri eşitmək, səsləri qəbul eləmək deməkdir, eşitmək. Ləkin həqiqatu zəlikə bin nisbəti ilə səmi illəhi tealə qeyru məlumə. Lakin Allaha nisbətdə bunun mənası, bunun həqiqəti, yəni necə eşidir? Bu Allahın eşitməyinin həqiqəti nədir? Bu nədir? Məlum deyil. Bizə məlum deyil. Lənnə həqiqətə səm'i tətəbəyənu hətta fil məxluqat. Çünki eşitməyin həqiqəti hətta məxluqlarda belə fərqli-fərqlidir. Fəttəbəyənu fihə beynəl xaliqi vəl məxluqi əbyənu və azam. Və xaliqlə məxluqların arasında isə, eşitməyinin arasında isə olan fərq açıq aydın və daha böyüdür. Yəni, ola bilməz ki, məxluqlar kimi olsun. Sonra da şeyx buyurur ki, وَإِذَا أَخْبَرَ اللَّهُ تَعَالَى عَنْ نَفْسِهَ أَنَّهُ اسْتَوَى عَلَى عَرْشِهِ Və deyir ki, ikinci misal, və Allah əgər bizə bildiribsə, ispat eləyibsə ki, o ərşə yüksəlib, Allah Taala ərşə yüksəlib, istiva eləyib və bunu Quran-ı Kərimdə bizə bir neçə ayədə bildirib. فَإِنَّ الْاِسْتِوَاءَ مِنْ حَيْثُ أَصْلِ الْمَعْنَى مَعْلُوم Və biz buna necə yanaşmalıyıq? Allah Taala bizə bir sifəti barədə xəbər verəndə necə yanaşmalıyıq? Deyir ki, istiva mənanın əslində, yəni ərəb dilində istivanın mənası nədir? Bu, məlumdur. Yəni, ucalmaqdır, yüksəlməkdir. Ləkin həqiqatul istiva illəti huva aleyhə qeyru məlumə. Aydında deyir ki, ləkin həqiqatul istiva illəti huva aleyhə qeyru məlumətun lənə, qeyru məlumətin lənə, bin nisbəti ilə istiva illəhi alə arşih. Deyir ki, mənanın əslində istivanın nə olduğunu bilsək də, lakin Allaha nisbətdə istivanın necəliyi, həqiqəti bizə məlum deyil. Allah Taala ərşə yüksəlməsinin, istiva etməsinin həqiqəti bizə məlum deyil. Liənnə həqiqətəl istivai tətəbəyənu fi haqqil məxluq. Çünki istiva yüksəlmək məxluqlarda belə, bir-birindən fərqlidir. Fələysəl istivau alə kursiyin müstəqirrin kəl istivai alə rəhli bəirin sağbin nəfur. Deyir ki, yəni bizə bildirir ki, məxluqlarda istiva eləmək, yüksəlmək necə fərqlidir. Və ona görə də deyir ki, bir yerində dayanan bir stulun üzərinə qalxmaq, yerində dayanmayan, çətin olan, yəni qaçan bir heyvanın üstünə oturmaq kimi deyil. Aydındır. Və bunu başqa misallar da gətirmək olar. Yəni, istiva qalxmaq, ucalmaq, yüksəlmək deməkdir. Məhər bütün yüksəlməklər eynidir. Sən, belə deyək, bir binaya, məsələn, liftlə də yüksələ bilərsən, ayaqla da, pləkanlarla da yüksələ bilərsən, paraşutla da yüksələ bilərsən, məsələn, və ya insanın yüksəlməsi ilə quşun yüksəlməsi, başqa heyvanların yüksəlməsi məhər eynidir. Aydındır. Yəni, məxluqlarda bu sifətlər hamısı bir-birindən müxtəlifdir. Və ona görə də, فَإِذَا تَبَيَّنَتْ فِي حَقِّ الْمَخْلُوقِ فَالتَّبَيُّنُ فِيهَا بَيْنَ الْخَالِقِ وَالْمَخْلُوقِ أَبْيَنُ وَأَعْظَمُ Yenə də şeyx bu misalda da deyir ki, və əgər məxluqların arasında bu bir-birindən fərqlidirsə,
eyni sifət bir-birindən fərqlidirsə, onda xaliqlə məxluqun arasında bu fərqlilik daha böyük və daha aydındır. وَالْاِمَانُ بِاللَّهِ تَعَالَى عَلَى مَا وَصَفْنَا يُثْمِرُ لِلْمُؤْمِنِينَ ثَمَرَاتٍ جَلِيلًا Və sonda da deyir ki, bizim yuxarıda vəsf etdiyimiz kimi, danışdığımız kimi Allaha iman etmək, bu dörd şeyə iman gətirmək, möminlər üçün, bu şeylərə iman edənlər üçün bir çox səmərələr verir. Minhə onlardan Əl-ulə qiqu təvhidilləhi tealə Bihəythu lə yətəalləqirihi racaun və lə xaufun və lə yəbudu qayrahu Deyir ki, Allahın tövhidini təhqiq edir, həyata keçirir və başqasına, Allahdan başqasına bağlanmır. Nə ümidi ilə, nə qorxusu ilə Allahdan başqasına bağlanmır və ondan başqasına da ibadət eləmir. Bu birinci faydası. Yəni, sənin bu dörd şeyə, yuxarıda şeyxin danışdığı kimi iman etməyin sənə bu faydanı verir ki, sən Allahın tövhidini təhqiq etmiş olursan, onu həyata keçirmiş olursan və ondan başqasına ibadət eləmirsən və qəlbivi, ümidivi, qorxu və s. ondan başqasına bağlamırsan. Əs-səniyə, birinci əl-ulə onu dedik, Əs-səniyə kəmalu məhəbbətilləhi tə'alə və təazimuhu kəmalu məhəbbətilləhi tə'alə və təazimihi bimuqtada əsmə-ihil hüsnə və sifətihil üliyə. İkinci fayda da odur ki, Allahın gözəl adları və uca sifət lərinin səbəbi ilə, bunlara düzgün şəkildə iman etməyin səbəbi ilə sən Allaha kamil şəkildə sevgi və sevgi bəsləyirsən və onu təzim edirsən. Yəni sənin Allahı tanımağın, onun gözəl isimlərini və uca sifətlərini bilməyin, lazım olduğu kimi bilməyin sənə kömək eləyir ki, Allahı kamil şəkildə sevəsən və təzim eləyəsən. Əs-səlisə üçüncüsü, təhqiqu ibadətihi bi fi'li mə əmərə bih və jitinəbi mə nəhə ənhu. Və sonuncu, üçüncü faydada odur ki, bunlara iman etməklə, düzgün şəkildə iman etməklə sən onun ibadətini təhqiq eləmiş olursan, Allahın ibadətini həyata keçirmiş olursan, haqq etmiş olursan, onun əmr etdiklərini yerinə yetirməklə və qadağalarından çəkinməklə. Yəni, sən bu dörd şeyə iman gətirsən, lazım olduğu kimi iman gətirsən, sən Allaha düzgün şəkildə, lazım olduğu şəkildə ibadət edəcəksən, onun sənə verdiyi əmrləri yerinə yetirib, çəkindirdiyi, qadağan etdiyi şeylərdən isə çəkinəcəksən. Və bununla da şeyx Allaha iman barədə olan mövzunu tamamlayır. Və gələn dərsimizdə inşallah mələklərə iman barədə danışacağıq. Vallahu əlem və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.